Respublikanın regionlarında 65 yaşdan yuxarı insanların vaksinasiyası davam etdirilir. Ağdam rayon mərkəzi xəstəxanasında yaradılan Peyvənd məntəqəsində də yaşı 65-dən yuxarı rayon və kənd sakinləri məntəqəyə gələrək peyvənd olunur. Əvvəlcə sakinlərin tibbi müayinəsi aparılaraq onların sağlamlığı yoxlanılır, daha sonra vaksin vurulur. Peyvənd olunan rayon sakinləri özlərini normal hiss etdiklərini deyir. Bizi getdilər, həkim komissiyasından keçirdilər və sonra bizi apardılar, qeydiyyat alıb, peyvənd otağına apardılar. Orada peyvənd olunduq və gəldik hər hazırda, otumuşu burada gözləmə otağında gözləyirik. Özümüzü çox rahat hiss edirik, hər şey qaydasındadır. Səliqə səmanla bizi hər bir işlə təmin edər. İndi hələ hazırda deyiblər ki, 20 dəqiqə, yarım saat oturun gözləyin, heç bir narahatçılığınız yoxsa gedə bilərsiniz. Gəldim mərkəzi xəstəxanaya, peyvənd olundum. Özümü yaxşı hiss edirəm. Mən bütün kəmsələrdə keçdim, həkim bəy məsləhətlərinin hamısına qulaq astım və gəldim peyvənd oldum. İndi gözləmə otağında gözləyirəm, 5-10-20 dəqiqədən sonra gedəcəm. Çox sağ olun, çox razıyam, özümü də çox yaxşı hiss edirəm. Qeyd edək ki, Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına əsasən, ilk mərhələdə səhiyyə işçilərindən sonra 65 yaşdan yuxarı şəxslər və hüquq mühafizə orqanları tərəfindən əks epidemik tədbirlərə cəlb olunan heyətin vaksinasiyası nəzərdə tutulub. Yanvar ayının 21-dən davam olaraq vaksinasiya prosesi ilkin olaraq tibbiçiləri, sonra isə 65 yaşdan yuxarı vətəndaşlara cəlb olundu. Deməli, vaksinasiya prosesində vətəndaşlar özləri könüllü olaraq vaksinasiya prosesinə gəlirlər və müraciət edirlər ki, onlara vaksinasiya olunsun. Hal-hazırda da bizdə vaksinasiya prosesinə deməli 3 həkim heyəti, 10 nəfər tibbiçisi, deməli operatorlar ayrılmışdır ki, bunlar da vaksinasiya prosesində mütəmadi olaraq məşğuldurlar. Vaksinasiyanın ikinci mərhələsində isə tibbi yüksək riskli olanlar, 50 yaş və daha yuxarı ən az bir xroniki xəstəliyi olan şəxslər, təhsil və sosial sektorda çalışanlar, ictimai nəqliyyat sektorunun, telekommunikasiya operatorları və provayderlərinin, poçt və bank sahəsində birbaşa əhali ilə təmasda olan işçilərin bir hissəsi, eləcə də yüksək riskli şəraitli işlərdə çalışan şəxslər peyvənd olunacaq. Qeyd edək ki, ölkəmizdə yanvarın 18-dən başlanılan vaksinasiya prosesində Çinin Sinovac şirkətinin istehsal etdiyi CoronaVac vaksinindən istifadə olunur.